Dəyərli izləyicilər, salamlayıram hər birinizi. Bu günlər sizlərə Kristal Abşeron 1 yaşayış kompleksində çox gözəl bir mənzil çəkməyə gəlmişik. Təqdimata başlamışıq. Qonaq otağından işıqlıdır, ölçüsü genişdir. Evimizin ümumi sahəsi 45 kvadratdır. Kristal Abşeron 1-in yeni binasında yerləşir. 17 mərtəbəli binanın 7-ci mərtəbəsində binada iki sürətli lift, qaz, su, işıq daimidir. Burada yerləşir mətbəxi, mətbəx mebeli yığılıb. Soyuducusu, paltar yuyanı, qazı aspiratoru tam hazır vəziyyətdə bir mənzildir. Təbii ki də evimizin sənədi kupçadır, ipotekaya yararlı bir mənzildir. Evimizin giriş qapısı, belə bir dəhlizi var. Burada dolab da yığa bilərsiniz. Hamam sanuzel, aksesuarları təchiz olunub. Bu evi alsaz 450 manata rahatlıqla kirayə vermək olar. Burada yataq otağıdır. Yataq dəsti, şkafı falan. Ölçüsü yaxşıdır, yerləri bahalı, parketdir. Burada eyvan sahəsi. Kombin aparatı burada quraşdırılıb. Bir dənə zəhmət olmasa kompleksin həyətini də göstər. Uşaqlar üçün əyləncə parkı falan, maşın saxlamağa yeraltı, yerüstü dayanacağı. Bir sözlə yaşamaq üçün çox gözəl bir kompleksdir. Evimizin qiymətinə gəldikdə isə 108.500 manat təyin olunub. Sənəd kupça, ipoteka yararlı, qeydiyyatda heç kəs yoxdur. Dəyərli izləyicilər, səhifədə əlaqə nömrəsi var. Vaxt itirmədən buyurun, əlaqə saxlaya bilərsiniz.